Salam, priyad intervyu efirdədi. 30 ilə bərabər olan bir il yaşadıq. Və əminəm ki, 2020 haqqında hələ bundan sonra neçə-neçə nəsil danışacaq. Çünki 2020 Azərbaycanın taliyə yüklü bir məsələsini həll etdi. Müzəffər Ali başkomandan, Müzəffər oldu və xalq. Bu ayrılmaz məfhumları əlbəttə ki, biz mütəmadi olaraq Müzakirələrdə bizim ictimai xadimlərin fikirlərində eşidirik və şübhəsiz ki, çox maraqlı və dəyərli şərhlərlə rastlaşırıq. Azərbaycan xalqı öz qüdrətini bir daha bütün dünyaya göstərmiş oldu. Studiyamızın qonağı Azərbaycanın əməkdar incisənət xadimi, klimatoloqlar ittifaqının katibi, şair publisist baba vəziri oldu. Baba müəllim hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Bayramlarımız mübarək olsun. Mübarək olsun baba müəllim. 2000... İkimin ömründə birinci dəfə belə ürəklə bayramlaşırıq. İnanın ki. İndi bizim həyatımızda mən elə gəlir ki, hər birimizin həyatında ruslar onu do ipos deyirlər, yəni mərhələlər. Bizdə yəni indiyəcəm və indən belə Azərbaycan dilində gəl belə tərcümə edəcək ki, bizim həyatımız, cəmiyyətimiz bu mərhələlərlə bölünüb və bu mərhələlərdən yaşayırıq. 27 sentyabra qədər və sonra. Və hər il elə bu vaxtlar bir-birimizlə bayramlaşanda qeyd etdiniz kimi bir arzumuz var idi. Deyirdi ki, ən böyük arzumuz Qarabağ probleminin tez bir zamanda həllidir. Və bu gün artıq biz o arzuna keçmişik, o arzıya çatmışıq. Papa müəllim, 27 sentyabr Azərbaycan vətəndaşının Azərbaycan ə, bir qan ümumi götürək. Azərbaycan millətinin təfəkküründə nələri dəyişdi? Yəni biz millət olaraq yenidən necə doğulduq? Kəmrəmə çox şey dəyişdi, düzdür? Biz 27 sentyabra biz süzün günü elan etmişik, təbii ki, həmin gün şəhidlərin xatirəsi bu vətən müharibəsinin qurbanlarının xatirəsinə an olacaq. Mən bir paralel gətirirəm ki, bu gün həm də 20 yanvar gününə bənzəyir. Yəni 20 yanvar gününü də biz uzun müddət təmiz füz gün kimi qəbul elədik və o cür qeyd elədik. Amma sonradan elə bir bizə bir qəribə bir aydınlıq gəldi düşüncəmizdə ki, bu həm də bizim zəfər günümüzdür, həm də bizim intifa günümüzdür, həm də bizim qürur günümüzdür. Və inanın ki, Təbii ki, hələ yaralarımız istidir, e, ağrı verir. Amma bir vaxt həmin hüzün günü eyni zamanda 20 yanvar kimi bizim üçün həm də qürur günü olacaq. Aha. İnanın ki olacaq. Yəni təkcə 8 Noyabr yox, həm də Sentyabrın 27-si bizim üçün bizim millətin oyanma günü, qürur günü, nəvə e, ibtixar günü olacaq. Mütləq olacaq. Çünki görünür indi təzə bir söz demirəm, Amerikanı təzədən kəşf etmək fikrində deyiləm. Hə? Görünür, eee bu ağrıları, bu hüzünləri, bu qurbanları keçmədən va bu gün biz bir-birimizin bayramını təbrik edə bilməzdik. Yəni bu bayramlar eee uzun bir çəşmə keçli, məşəqqətli bir yol keçib gəlir və insanlara sevinç verir, fərəh verir. Aha. Bizim də bu günkü bayramımız görün nələrin hesabına, kimlərin hesabına başa gəlib. Təkcə bu 44 günlük bir müddət deyil, zaman məsafəsi deyil. Mən bu gün yada salıram ki, hələ 2003-cü ildə e, indiki canan prezident o zaman prezidentliyə namizəd idi. Onun son görüşü keçirilirdi Seç seçicilərlə, daha doğrusu ziyalılarla, musiqi teatrda. Bəli, bəli. Mən orada iştirak edirdim. Və inanın ki, mən Oro kimi sanki heç bu adamı bu dərəcədə yaxından tanımırdım. Yəni birdən-birə o bütün onun şəxsi nəvə başqa keyfiyyətləri, siyasi nəvə dünya görüş ə, mənasında keyfiyyəti o dərəcədə məlumusun açıldı ki, mən bəlkə də həmin gün Həmin gün o inamın əsası qoyuldu məndəki biz mütləq ən böyük arzularımıza çatacağıq. Çünki həm o bir yol xəritəsi kimi bir ifadə istifadə etdi ki, mən hamının prezident olacağam. Məşhur ifadədir bilirsiniz ki, bu belə bir belə birbaşa da bir slogan kimi, bir şoar kimi həmişə şey səslənir və doğrudan da sübut elədi. Və mən bu gün bir daha geriyə baxıb Görürəm ki, cənab prezidentin o zaman dediyi bütün sözlər həyata keçib. Yəni təsəvvür edin ki, ən böyük 10 milyon xalqın, nəinki 10 milyon xalqın, hələ mən sərhədin o tərəfindəki soydaşlarımız deymirəm, dünya azərbaycanlıları deymirəm. Bütün bu toplumun bir arzusu var ki, o da bizim e, müstəqil Azərbaycanımızın sərhədlərini bütöv görmək ərazi ə, təminatı bu gün 17 il öncə cənab prezidentin bir vəddlər bu gün hamsəyata keçirildi. Baba müəllim ikinci də bir şey də deyim Bələ, ki, hər onun da əlavə edim Burun, ki, bu albetdə ona gətirdim sözümü ki, bu 44 günün qələbəsi deyil. Bu 17 ilin qələbəsidir. Hələ mən təkrar mənim cənab prezidentin ə, prezidenti körün nəzərdə tuturam. Bəs ondan qabaq bu qələbənin təməlini kim qoymuşdu? Təbii ki, o öndər. O öndər. O neft kontraktları imzalananda, sül, atəşkəs e, müqaviləsi imzalananda mən bu qələbənin şərtlərini görürdüm. Görürdüm ki böyük bir siyasi, belə bir böyük bir siyasi meydanda bir ustad, ustad siyasətçilər Bəli. Gələcək qələbəmizin rəhətinə hazırlayırlar. Yəni toğrudan da 93-cü ildən, yəni e, biz mübalığa etmirəm mən, 93-cü ildən bu böyük qələbənin təməli qoyulmağa başladı və onu pik qədrinə, onun zirvəsinə, yəni qələbə gününə cənab prezident İlham Əliyev çatdırdı. Biz e, əslində bu vətən müharibəsi ilə dünyaya da bir növ mesaj verdik və sübut etmiş olduq ki, biz xalq olaraq birlik və gəlin burada xalq və ali başkomandan birliyindən danışaq. Çünki baxın, biz çox xarici ekspertlərlə söhbət Bəli. etdik bu müddətdə və onlar da dedilər ki, biz Azərbaycanda bu müharibə dövründə çox unikal bir model gördük. Xalq və ali başkomandan modelini gördük, birlik modelini Bəli. gördük. O demə bax siz də şairisiniz, publisistsiniz kələm sahibi siz. Necə siz e, bunu şərh edərdiniz? Necə siz bunu dəyərləndirərdiniz? Tamam, belə birinci ha. ondan başlayım ki, biz bütün dünyaya bunu e, və ya qədər regiona bunu sübut etməmişdən öncə biz özümüzə sübut etdik ki, biz böyük xalqıq. Biz qüdrətli xalqıq. Biz lazım olan anda, ekstremal şəraitdə bir yumruq kimi birləşə bilən xalqıq. Birinci özümüzə sübut etdik. Çünki hərnən təbii ki, sosial şəbəkələrdə indi cəmiyyətin içində olan adamları görürdük ki, müəyyən ə, çox insanlarda müəyyən o yarımçıqlıq kompleksi deyirlər, belə bir ovqat hiss olunurdu. Sanki aradan keçən hər il, nə bilim o müddət o arzular məsələsi belə sanki elə bil biraz ikinci plana çəkilirdi, bir ümüdsüzlük var idi, bir nə bilim pesimizmilik var idi, bir skeptik yanaşma var idi. Və birinci ona görə deyirəm ki, biz özümüzə sübut elədik ki, biz çox yanlış düşünülmüşük. Biz doğrudan da qalib olmağa layiq xalqıq. Çünki bir də təkrarlayıram ki, biz birdən-birə göydən zəmbil ilə düşmədik o qələbiyyət. Əlbəttə, zaman Hər gün məşhur fraza var, hey, Moskva birdən-birə tikilməyib. Hər gün bir daş qoyulub bu günanın özünə. Mərtəbə-mərtəbə ucalıb və nəhayət indi ən uca zirvələrdən də uca olan o qəlbiyə zirvəsinə bucur çatmışıq biz. Ona görə e, dəfələrlə də bunu demişəm ki, indi müəyyən bəlli yaşım var və tarix kitablarında o <coughs> məctebazın sözü olmasın bir qədər oxumuşam, amma Azərbaycan xalqında, Azərbaycan cəmiyyətində Bu dərəcədə sarsılmaz monolit birlik mən görməmişəm. Bəli. Görmüm. Çox, yəni ekstremal şəraitlər olub, müəyyən çətin mərhələlərimiz olub məmleqətimiz üçün, xalqımız üçün, dövlətimiz üçün. Amma bu birlik heç vaxt olmayıb. Mən Aha. tarixə nəzər salıram, yenə görürəm ki, olmayıb. O birlik olsaydı, təbii ki, o zaman nə xanlıqlar bir-birinə vuruşardı, nə gedib hansı bir böyük ölkənin vasallığını qəbul ed IRLər dilərdi na Azərbaycan torpaqlarını itirərdi, tarix bunu deyirəm. Yəni güclü şəxsiyyət torpaq. lazım idi. Zaman da onu yetişdirdi. Oğuz öfərəndən demişəm ki, indi bizim bəxtimizə düşüb ki, güclü ordumuz və güclü sərkərdəmiz olub. Amma yenə təkrir edirəm, hətta ən zəyif ordunu belə böyük sərkərdə, qudretli sərkərdə qələbəyə apara bilər. Amma ən dünyanın ən qudretli ordusunu zəyif sərkərdə məğlubiyyətə aparar, batarar onu. Hı -hı. Baba müəllim, deməli siz e, gəlin şair olaraq e, bir məsələni sizlə aydınlaşdıraq. Vətən müharibəsinə qədər Qarabağ ağrısı var idi ədəbiyyatımızda, poeziyamızda. Və vətən müharibəsindən sonra bu nikbinliyə köklənib. Yəni köklənməkdədir. İndi hələ ki biz o nümunələri Bəl. görmürük, amma yəqin ki yaran yaranacaq yaxud yaranmaqdadır. Gəlin müqayisə eləyək bir qədər ədəbiyyatımızı da. Məsələn biz e, Vətən müharibəsinə qədər heç vaxt ədəbiyatımızda, və biləsiniz, sayınızda poeziyamızda ali başkomandan ordu obrazını görməmişdik. Görməm. Var idi, amma mükəmməl belə bir həyatdan götürülən bir obraz yox idi. Bax, bu nələri dəyişəcək. Bax, sizin kimi qələm sahiblərinin tutaq ki, mövqeyində, yanaşmasında. Mən bir axı sözümün əvvəlində təsadüfən Buyurun. demədim ki, biz artıq həyatımızın bəlkə də fəaliyyətimizin başqa bir dövrünə qədəm başmışıq. Yəni sanki başqa zamandadır yaşayırıq biz. Başqa zamandadır yaşayırıq. Ona görə də e, bu bu dəyişgənnlik e, həyatımızın bütün sahələrinə təsir edəcək. Ədəbiyatımıza, hətta kənd təsərrüfatımıza, nə bilim, əxlaqımıza, nə bilim, düşüncəmizə, dünyaya baxışımıza, insanlara münasibətə hər şeyə təsir edəcək. Amma onda deyim ki bu uzun söhbətdə bu heç ədəbiyyata gəlirəm qəlbət ki bəli ədəbiyyata ədəbiyyat gəlirəm bugün. ki ədəbiyyatda hələ dəyişiklik siz deyən o dərəcədə o 180 dərəcə mümkün deyil. Aha. Çünki tarix tarixdə də biz bilirik ki ən gözəl əsərlər, ən monumental əsərlər post müharibəyə, post qələbiyyət dövründə yaranıb. Təsəvvür edin ki ən yaxşı Sovet filmləri müharibə haqqında, II Dünya Müharibəsi haqqında həçan çəkildi. Təbii ki, müharibədən bir müddət cəmiyyət zaman çox illər sonra Bəli, illər sonra ki, dərk elədi. Çünki məşhur mənim Eydal Lev haqqında yazdığım o zaman bir şeirdə belə fikri vardı ki, e, zirvələr uzaqdanca görünür. Biz sənin qadrını bilmirik hələ. Amma biz zirvə bizim yanımızda idi deyənə onun o əzəmətini, qudratını hiss eləmirdik. Görürsünüzmü? İndi e, zamanca, e, məsafəcə ondan ayrıldıqdan sonra indi biz bilirik ki, Heydər Əliyev Azərbaycan xalqının tarixində, məmləkətimizin Yə, tarixində, tarixi, tarixində necə misilsiz bir misiya, maliq bir siyasətçi olub və yenə təkrarlayiram ki, bu günkü qələbənin o e, qazanılmasında onun qoyduğu təməl misilsiz rol oynayır. Bu mənada eee deyiram ki, hələ bu gün Bu ancaq bizsiz hər kəs bacardığı istedadı, qabiliyyəti sayəsində bu böyük qələbə üçün nə seylədi və bu gün də eləyir. Amma deyim ki mən hələ mən hələ elə bir hələlik samballı bir əsər görmədim. Bəlkə də dediniz ki məhəllə tezdir. Bəs mən də onu deyirəm, də görmədim. Yenin təqdir elirəm ki bu əsərlər yarandı o marşlar, o, o əskərlərimizi ruhlandırdı, nəbül onları qələbəyə apardı. Bunlar hamısı gözəl. Amma ki o dərin qatlara inən, o dərin qatlardan xəbər verən əsərlər təbii ki hələ yaramayır. Müharibət eləcə qələbə və məğlubiyyət deyil. Müharibə böyük bir siz sonsuz spektrli bir bir rənglər dünyasıdır. Onun hər tərəfini, onun hər rənginə ayrıca bir baxışla yanaşmaq bu böyük ədəbiyyatın işidir. Ona görə deyirəm ki, hələ elə bilirsiz, hələ birinci Qarabağ müharibəsinə layiq əsərlər bu gün yazılmayıb. İnanın. İndi bir 1-2 filmi çıxmaq şərti ilə onlar da nisbətən deyirəm mən. Yəni yaramışların içində müəyyən qədər fərqlənir. Elə düz deyən böy əsərlər yaranmır. Hə. Yəqin ki, ədəbiyyatın yaranması üçün postmuharibə, postqalib dövrünü başqa sözlə əvəz eləsək, sülh şəraiti deyək ki, sülh şəraiti lazımdır ki, o əsərlər yaransın. Amma müəllim, böyük qaydışdan danışaq. Prezident artıq mütəmadi olaraq işğaldan azad edilmiş ərazilərə səfər edir birinci vitse prezidentlə və orada da böyük işlərin görüləcək böyük işlərin anonsunu verir. Doğrudur, çox möhtəşəm kadrlardır. Ümumiyyətlə bu böyük qayıdış bizim təfəkkürümüzə nədir? Yəni mən bir əlavə nə deyim ki, sanki elə bir ə, sosial şəbəkələrdə də, gündəlik həyatda da bu artıq bizim bir həyat tərzimizə çevrilib. Yəni artıq Qarabağ ə, yəni bizim həyat tərzimizdir. Təbii. Çevrilməli idi də, çünki Qarabağ <laughs> Azərbaycan torpağının hələ bu günkü mən ə, sərhədlərini götürürəm ki, 20%-ni təşkil edir də görürsüz bu yer nə boyda ərazidir və bu ara ərazi də bu gün o baybuş xislətli tayfa tərəfindən nə günə salınıb onu da biz elə hər gün bəli tamaşa edirik. Bilirsiniz, mən yenə yadıma bir şey düşdü ki, bəli, buyurun. Sanki cənab prezidentin vaxtilə dedikləri hamısı bu gün həqiqətə çevrilir. Bir qəribə bir elə bir öncə görənlik var onda ya böyük siyasətin o, o komponentlərindən biri budur ki, hər şey öncə hesablanır və sonra onlar həyata keçəndə biz təəccüblənirik ki, necə oldu axı? Bunu neçə il öncə cənab prezident bunu demişdi. Gələcəyə saplanmış, bəli, hesablanmış, bizə bu möcüzə kimi gəlir. Bizə bir mistika kimi gəlir ki, amma sən demə bu böyük siyasətin adi gedişlərindən bəlkə də biridir. Biz bilmirik. Uşaq Mərcanlıya qaydanda. Bəli, hələ 4 il qabaq. 4 il qabaq. Heç bir qalıviyyət üfüqdə görünmürdü. Dünya hamısı bizə qarşı idi. Müharibə ilə məyə qoymurdular bizi. Təsəvvür eləyin ki, müharibə elsəydi, gedib cənab prezident demiş ki, Ermənistan zərlərində vurub keçə bilərdi o tərəfə. Təsəvvür edin, dünya hamısı bizə qarşıdır. Müballiqəsiz deyirəm, indi dostlarımız öz yerində, amma söhbət böyük dünyadan gedir, böyük güclərdən gedir. Və o zaman Bütün bunlara rəğmən prezidentin dediyi ki, bu bizim böyük qayıdışın ilk mərhələsidir, ilk pilləsidir. Onda bəlkə də çoxumuz elə onu yetərincə dərk edə bilmirdik ki, necə böyük qayıdışdır. Kiçik qayıdış, çuçuq mərcanını aldıq. Daha doğrusu heç almadıq. Elə sadəcə onu düşmən atəşinin altından çıxardıq ki, orada həyat məskunlaşdıraq. Və i̇lk orada, və əslində. orada ikinci bir məsələ, böyük qayıdışın ilk siqnalını verdi, ilk e, ismarıcını verdi. Bu təbii ki bu gün e, reallaşdı, həyata keçdi. İkinci bizə verilən ismarıc o idi ki, bax bu, cücük mercanlı böyük qayıdışın kiçik modelidir. Necə ki biz cücük mercanını bu gün gözəl bir kiçik şəhərə çevirdik. Bəli. Və insanlar ora Orda məskunlaşmaq üçün növbəyə durdular. Bəlkə elə bir tanışlıqda axtardılar ki, kiməsə bir ə, üz vurub keçsinlər ora məskunlaşmağa. O necə kommunikasiyalar yarandı, necə infrastruktur ə, düzəldildi, hər şey yollar şəklildi, bağ-baqça salındı. Məni elə gəlir ki, artıq həmen o kiçik model böyük miqyasda bizim böyük Qaraqovad olacaq. Mən buna heç bir şübhə eləmirəm çünki elə 17 ildir cənab prezidentin bütün o dediyi sözləri, nəvər bu yol xəritələrini, nəvər gələcək planlarını izləyirəm və görürəm ki, bütün bütün deilənlər hamsəyata keçir. Amma müəllim təşəkkür edirik studiyamıza gəldiyinizə görə və ə, belə dəyərlı fikirləri bizimlə tamaşaçılarımızla bölüşdüyünüzə görə. Biz sizə bircə əlavə edim ki, Buyur fikirlər o qədər çoxdu ki, bunu saatlarla danışıb bitirmək olmaz. Hə Amma hə. mən həmişə çıxışlarımda deyirəm ki, cənab prezident hələ ondan əvvəlki çıxışlarını demirəm. O 44 gün ərzində bu hadisələrin e, necə yarandığı, necə inkişaf etdiyi, necə inkişaf edəcəyi barədə, nədən, ha, hardan qaynaqlandığı, kimin günahkar, kimin haqlı olduğunu o çoxsaylı müsahibələrində, müraciətlərində Elə dəlillərlə, elə gözəl sübutlarla, elə mantiqla, dəmir mantiqla söyləyib ki, nəsə əlavə eləmə vallahi çətindir. Əlbəttə. Çətindir. Çox sağ olun. Təşəkkür edirik amma, minnətdarıq. Studiyamızın qonağı şair, publisist, əməkdar Necətənəd Xadimi, kinomatoqrafçılar ittifaqının katibi Babavəziroğlu idi. Salamat qalın.